Memorandum bizim karşıda həyata keçirəcəyimiz bu və digər tədbirlərin istiqamətləri. Biz nələri əsas götürərək gələcəkdə bu istiqamətdə öz işimizi qurmaq istəyirik. Təbii ki, bizim indiyə qədər də Gürcüstan Müsəlmanlar İdarəsi ilə də o cümlədən Müsəlmanların cəmləşdiyi qurumlarla da əlaqələrimiz var. O cümlədən Gürcüstanın dini agentliyi ilə də sıx əməkdaşlığımız var. Onların səfərləri olub, müxtəlif məsələləri müzakirə eləmişik. Və bu memorandum açıq bir sənətdir. Siz onu alıb baxa da bilirsiniz. Memorandum istiqamətləri. Bizim bu böyük heyətlə səfərimiz bir mən rəsmi dəvətli səfərlə deməli Gürcüstan dini məsələlər üzrə agentliyi ilə memorandum imzalamalıyıq. Yəni, biz də qarşılıqlı bizi düşündürən məsələləri müzakirə etməliyik. Bizim burada əsas niyyətimiz nədir? Bizim niyyətimiz budur ki, Gürcüstanda yaşayan azərbaycanlıların dini baxımdan bu və digər məsələlərlə əlaqədar üzləşdikləri hər hansı bir çətinlik varsa onun həllinlə bağlı öz tövbəmizi bilir. Birincisi, bunlarda ola bilər ki, müəyyən ədəbiyyat məsələləri var, kitablar var, dini xarakterli məsələlər var. Bundan bağlı bizim mənəvi dəyərlərin təbliği fondunun çap elədiyi dinə aid kitablar var, Quran-ı Kərim var, biz bunlardan gətirmişik və Azərbaycanlıların mənsub olduqları icmalara, məscidlərə bunları verəcək. Səfirliyimiz vasitəsilə veririk. Digər məsələlər, kadr məsələləri. Məsələn, bu kadr məsələləri çox vacib məsələlər. Məsciddə imamın, çalışan imamın hansı yerdə təhsil alması çox vacibdir. Azərbaycan dünyəvi dövlətdir və Azərbaycan İlahiyyət İnstitutunun hazırladığı kadrlar dünyəvi xarakterli prinsipləri mənimsəmiş kadrlardır. Onlar hər hansı bir məhzəbin üstünlüyünü öz xütbə və moizələrində təşviq eləmirlər. Eyni zamanda Azərbaycanın deməli İlahiyyət İnstitutunda hazırlanan kadrların bizim bu Gürcüstanda yaşayan Azərbaycanlılar arasında gələcəkdə çalışması Gürcüstanda yaşayan Azərbaycanlıların hansısa radikal və ekstremist xarakterli qrupların din adı altında təşviqatına uymamasına köməklik göstərəcəkdir. Eyni zamanda biz burada Gürcüstanın dini məsələlər üzrə agentliyi ilə müzakirə apardıq ki, İlahiyyət İnstitutunun Gürcüstanda, Tiflisdə və yaxud da Marmulda bir mədrəsəsini, biz ona kollec deyirik, mədrəsə, kollec fərqi yoxdur, mədrəsəsini açaq. İlahiyyət İnstitutunun burada bir mədrəsəsini, deməli, Azərbaycanın vəsaiti hesabına, burada orta səviyyəli dini kadrlar hazırlığını həyata keçirən və Gürcüstanın dini məsələlər üzrə agentliyi ilə birgə biz bu məsələləri həll eləyək ki, burada kadrlar dünyəvilik mövqeyində çıxış eləyən və İslam dünyasında multikultural və tolerant dəyərlər üçün nümunə olan, örnək olan ölkənin prinsiplərinin sökəndiyi kadrların hazırlığına başlasın. Gürcüstan tərəfi buna çox anlaşıqlı yanaşır. Bu müzakirələr nəticəsində əminəm ki, bunu biz həll edə biləcək. Biz bilirik ki, elə müsəlman ölkələri var ki, onların anayasalarında dövlətin dini mənsubiyyəti, məhzəb mənsubiyyəti yazılır. Bizim anayasamızda, konstitusiyamızda biz dünyəvi dövlətik. Dünyəvi dövlətin dövlət din modeli ilə dünyəvi olmayan və dini məsələləri, şəriət məsələlərini özünün dövlət idarəçiliyində əsas götürən ölkənin məsciddəki kadrının fərqi vardır. Ona görə də biz xurafatdan və ekstremist radikal düşüncədən uzaq olan vəhdət prinsiplərini qəbul edən və bu istiqamətdə İslami dəyərləri təbliğ və təşviq edən kadr hazırlığına çox əhəmiyyət veririk və istəyirik ki, Gürcüstanda da bu cür kadr hazırlıqlarında iştirak edək. Biz demirik ki, tamamilə biz hazırlayaq. Seçim vətəndaşın özünə aiddir. Amma vətəndaş bunu bizim müəyyənləşdirdiyimiz yerdə eləmək istəyəcəksə, biz buna məmuniyyətlə köməklik göstərəcəyik və s. Bu da mənim qardaşım sizə. Sağ olun. Sonra çıxın.
Sonra kim var ya?